Salam, hər vaxtınız xeyir. Dostlar, bu videoda ABB tətbiqində olan avto ödənişlər haqqında danışacağam. Görək avto ödənişi nə deməkdir, üstünlüyü nədir və nə üçün bu ödənişdən istifadə etmək məsləhətdir. İlk öncə bu ekran görüntüsünü izah edeyim. Gördüyünüz kimi ABB tətbiqində olan ödənişlərdən 1,5% cashback gəlir və aşağıda qeyd olunmuşdur ki, 3% cashback qazan. Avto ödəniş yarat 1,5 yox, 3% cashback balansına gəlsin. Bunun üçün nə edirik? Tətbiqə daxil olduqdan sonra aşağı hissədə avto ödəniş və şablonlar bölməsi var. Burada plus işarəsinə klik edirsiniz. Açılan pəncərədə ödənişlər bölməsindən istədiyiniz bölmə üzərindən avto ödəniş yarada bilərsiniz. Məsələn, mən kommunala daxil oluram. Adi halda ödəniş etsəydim 1,5% cashback gəlir. Lakin indi avto ödəniş yaradacağım və hər avto ödənişdən sonra 3% cashback balansa yığılacaq. Daha sonra açılan pəncərədə bu hissədə şablon kimi yadda saxla düyməsini aktivləşdiririk. Əla, şablon uğurla yadda saxlanıldı. Sonra əsas səhifəyə qayıdırıq. Avto ödəniş və şablonlar bölməsindən yaratdığımız şablona daxil oluruq. Açılan pəncərədə bir qədər aşağı düşürük, avto ödəniş sözünü görürük. Hal-hazırda statusu off-dur, daxil olaraq aktivləşdiririk. Açılan bölmədə seçim etməyimiz tələb olunur. Borc üzrə və məbləğ üzrə variantlar mövcuddur. Maksimum ödəniş məbləği yerinə, məsələn 50 manat yazsaq, kommunal borcumuz 10 manat, 20 manat, 30 manat yarandığı təqdirdə avtomatik kartdan çıxılacaq. Çıxılan məbləğə görə 3% cashback geri dönəcək. Əlavə olaraq onu qeyd edirəm ki, maksimum ödəniş məbləğindən yuxarı hədd üzrə borc yaranarsa, məsələn, tutaq ki, mən 20 manat yazmışam maksimum ödəniş məbləği yerinə. Borc 30 manat təşkil edir. Bu zaman məbləğ çıxmır. Çünki maksimum ödəniş məbləği 20 manat qeyd olunmuşdur. Borc üzrə seçildikdə borcunuza uyğun olaraq ödənişlər çıxılır. Buna uyğun olaraq maksimum ödəniş məbləği də qeyd etməlisiniz. Ya 50 manat, ya 70 manat. Artıq o sizin seçiminizə qalmış bir variantdır. Digər seçim isə məbləğ üzrədir. Əlavə olaraq müəyyən tarix aralığı seçilməlidir ki, ya hər ay, ya da hər həftə məbləğ üzrə borc ödənilsin. Məsələn, hər ay seçildikdə ayın hər hansı bir günü də seçilir. Və məbləğ bölməsi yerində isə məbləği qeyd edirsiniz. Məsələn, tutaq ki, 50 manat. Və sizin kommunal borcunuz 10 manat olsa belə, yenə 50 manat hər ayın 5-i ödəniləcək, 40 manat artıq ödəmiş olursunuz. Əgər borcunuz 70 manat olsa, yenə təyin etdiyiniz məbləğ üzrə borc ödəniləcək, bu dəfə də 20 manat əskik ödəmiş olursunuz. Yəni, bu artıq sizin seçdiyiniz qərara uyğun tətbiq olunur. İstəyən borc üzrə seçər, borcu uyğun kartdan silinər, istəyən hər ay 30 manat seçərək kommunal ödənişini hər ay 30 manat ödəməklə yekunlaşa bilər. Belə dostlar, avto ödənişlə bağlı məlumatlar bundan ibarət idi. Yenə də nəsə sualınız olsa, rəylər bölməsində öz suallarınızı ünvanlaya bilərsiniz. Çalışdığım qədər hər kəsə dəstək olacağım. Videolarımı da bəyənin, tanışlarınız arasında paylaşın. Sağ olun, hələlik, salamat qalın.